Bugün 31 Mart Azərbaycanlıların soyqırımı günüdür. Bugün biz həmin faciə qurbanlarını dərin ehtiramla anır, tariximizin unutmamağın vacibliyini bir daha xatırlayırıq. Həmçinin bugün Səlyan rayon Sarıvan kənd şəhidi Qaraşov Nair Cahangiroğlu'nun mövludu günüdür. Allah Taala bütün vətənimizin azadlığı, bütövlüyü uğrunda şəhid olan bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Tamaşaçılar, əziz həmvətənlər, Azərbaycanlılar, bu günləri bütün Azərbaycan xalqının evlatlarından biri olan mənim balam Nail Cahangiroğlu Qaraşovun 53 yaşı tamam olur. Və bu günləri biz xiyabana gəlmişik. Mən öz evladım barəsində bir dənə sözü demək istəyirəm ki, o çox olduqca zəhmətkeş kolxozun çoban sənətində işləyirdi. Özü həmişə evin qayğısına qalan evlatlardan biri idi. O özü könüllü olaraq Pribaltikadan əsgərlikdən gəldi və burada müharibəyə getdi. Ona görə də fəxri fərmanla tərtib olunmuşdu. Mən bütün evlatları özümə evlad bilirəm və bütün şəhid balaları Allah Taala rəhmət eləsin. Əzzinəm olmasın. Azərbaycanda müharibə olmasın. Şəhid balamızı vermişik. Sarvanın bir də şəhidi olmasın. Mən bütün şəhidlərə Allah'tan rəhmət diləyirəm və öz balam da onların içərisində. Kəndimə, elimə, obama, rayonumuza, respublikamıza, möhtərəm prezidentimizə minnətdarlıq bildiririk ki, bu müharibəni sakitliklə qurtardı və bu günləri sülh şəraitində yaşayırıq. Allah Azərbaycan xalqını həmişə xoşbəxt eləsin, xoşbəxt yaşasınlar. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anan, doğma vətənimsən, ayrılar mı könlü candan, Azərbaycan, Azərbaycan, Allah sənə durğuna da rəhmət eləsin, bu sözü Azərbaycan üçün deyib. Allah bütün şəhidləri rəhmət eləsin. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçüp yüreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehitler? Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz, köçüp yüreklerde kalan oldunuz. Allah Taala kurban olum Allah'a. Bir daha bu qəmli günləri Azərbaycan xalqına göstərməsin. Bu balalarımızı, 16 dənə balamızı və bütün şəhid balalarımızı Allah rəhmət eləsin. Yerdə qalanlara, qazilərə Allah can sağlığı versin. Xəstələrə Allah şəfa versin və onlar da xoşbəxt yaşasınlar. Xoş gördük hörmətli şəhid ailələri, şəhid qardaşları, doğmaları. Biz yenidən an yerimizdə, Sarvan kəndimizdə, Şəhidlər Xiyabanındayıq.
Hər dəfə bura gəlişimiz müxtəlif səbəblərdən olur. Bir şəhidimizin doğum günü, bir şəhidimizin torpağa tapşırıldığı gün. Bugünkü gəlişimiz isə torpaqlarımızın azadlığı uğrunda, Qarabağımızın azadlığı uğrunda canından keçən həmşərimiz Nail Qaraşovun bu günləri dünyaya gəldiyi gündür. Doğum günüdür, mövlud günüdür. Bu münasibətlə buradayıq. Gəlmişik ki, onun haqqında danışaq, onun xatirələrindən danışaq. 11.000 nəfər biz qırğana verdik. Və buna görə bu günləri soyqırım günüdür. Soyqırımı unutmarıq və unutturmarıq. Eləcə də bizim şəhidimizin 31 Mart doğum günüdür. Unutmarıq, unutturmarıq. Nə qədər canımız var, nə qədər sizinlə birlikdik, əlbirik, biz şəhid balalarımızın həm doğum günlərin, həm torpağa tapşırıldığı günlərin, itkin düşən günlərin qeyd eləmişik, qeyd eləyəcək. Orada mən əvəzin səsinin rəngi yazmışam. İlahi, səsin də rəngi olar, sən demə səsin də rəngi olurmuş. Səs var xırıltılıdır, səs var sevicidir, səs var kədərlidir. Nailin xəbəri elə gəldi. Və kəndin ağsaqqalları, onlar haqq dünyasındadılar. Cəfər kişi, Hacı Balamət kişi, Allah ruhlarını şad eləsin. Allah şəfa versin, Gülənmək buradadır, bilmirəm buradadır. Onunla birlikdə biz Səylana getdik. Səylanda nəsə, çox ağır günlər idi, ağır saatlar idi. Və Nailin nəşi gəldi. Allaha qurban olum, elə soyuq havalar, elə qarlı, şaxtalı, küləkli anlarda onun Əzam Allah canı sağ eləsin. Bu tədbirlərdən görülüb ki də istəyir ki, balasının bu ad günündə bir çıxış eləsin. Respublikamızın əməkdar mədəniyyət işçisi Cahangir Qaraş. Buyur. Sağ olun. Əziz həmvətənlərim, əziz sarvanlılar, zəhmətkeşlə böyüyən balalar, qardaşlar, sizə mən bugünkü gün münasibətilə bura yığılmağımıza görə minnətdarlığımı bildirirəm. Sizə can sağlığı, uzun ömür, səadət arzulayıram. Bizim bu balalarımızı Allah rəhmət eləsin. Allah rəhmət. Yeganə sarvandı ki, yeganə sarvandı. Tarixdə birinci Səlyan rayonunun sosialist əməyi qəhrəmanı Qudrət Səmədov olub. Və Firdevsi müəllim çox gözəldir. Əziməm kərvana, kərvan baxır sarvana. Qudrətin adı sanır, şan şöhrətdir muğana. Torpaq üçün Bu günlərdə o da deyil. bu şəhid ailələri ilə biz fəxr eləməliyik ki, ailələri ilə fəxr eləməliyik ki, bu günləri Səlyan rayonunun ən tanınmış adamları o evlatları təbliğ edirlər. Birinci Səlyanda Sarvan şəhidləri kitabı Sarvan kəndinin müəllimi Firdevsi müəllimin imzası ilə yetişib. Ruhları şad olsun. Həyata bəxş olunub. Sağ ol, torpaq üçün alışyan. Torpaq üçün çox gözəldir, torpaq üçün alışan, ömür olsun firavan, 16 şəhid diyarı, Qəhrəman. valla qəhrəmandır bu sarvan. Eşq olsun sarvana, Eşq olsun, sağ ol. yaşasın Sarvan kəndi Azərbaycan və başda möhtərəm prezidentimiz olmaq şərtilə hamı Bəli. xoşbəxt yaşasın. Sağ ol. Sağ ol. Müəllimə də təşəkkürümü bildirirəm. Sağ olsun. Bugünkü gündə, bəli, bu əziz gündə bizimlə bir yerdə oldu. Allah sizin də dünyadan köçənlərinizə Allah rəhmət eləsin. Təşəkkür edirəm, sağ olun.